Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel murselin nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in ve ba'd. Mühterem Müslümanlar, Şeyh İbn Seyyim Rahimullah'ın Ehl-i Sünne vel Cemaat'ın Akidesi kitabının tedrisine devam ediyoruz. Ve Şeyh Rahimullah nöbeti fesil getirir kitapta ki, o da imanın 5. rükünü olan ahiret gününe imanla bağlı bir fesildir. Ve şeyh deyir ki: "Ve nu'minu bil yevmil ahiri ve huve yevmul kıyameti ellezî lâ yevme ba'de." Biz ahiret gününe iman getiririk. O kıyamet günü hansı ki o günden sonra başka bir gün yoktu. Ve bu ne yani? Burada ahiret gününe iman ve kıyamet gününe iman, yani bu hamsı eyni adı. Kıyamet günün adlarındandır. Ahiret günü, kıyamet günü, hesap günü, ceza günü, din günü. Bunlar hamsı ahiret gününün adlarıdır. Ve insanın son gideceği merhale, son yeri orası, ora olduğu için ona yevmül ahir, ahir gün, son gün deyilir. Ahiret günü sözünün alınması bu yerdendir. Burada da şeyh şerhte bir tane meseleni qeyd edir ki, yani insanlar var ki, bir insan vefat edildiğinde deyir ki, onu son menzile yola saldık. Ve bu deyir tehlikeli bir sözdü ve xata bir sözdü. İnsanın son menzili qəbri değil, insanın son menzili ya gideceği cennet yaxud cehennemdir. Ve kimse bunu eytiqat üzerinden deyirse ki, insanın son yeri qəbirdir, bu da insan deyil, küfür etmiş sayılır. Çünkü bu bununla da ahirete imanı, öldükten sonra dirilmeye imanı inkar etmiş olur. Yok, ama insan bunu cahiliyle deyirse bu söz haram sözdür ve insanın bunu bu sözü terk etmesi lazımdır. Ve Şeyh Rahimullah buyurur ki: "Hine yub'asun nasu ehyaen lil baqa." O ne vaxt olur? O zaman ki insanlar davamlı kalmak için dirilirler. İmme fî dâril ne'im ve imme fî dâril azâbil elîm. Ya nimetler diyarında yahut da ki şiddetli azap diyarında. Yani ya cennette yahut da cehennemde. Ve kıyamet günü, yani öyle bir gündü ki orada insanlar, onun o günden sonra her hansı bir gün yoktu. O gündən sonra əbədiyyət var. Amma Allah Teala'nın bu sözü ola bilsin, bəzi insanlara qaranlıq qalır ki, Allah Teala deyir ki, o gün miqdarı 50 min olan gün. Yəni o günün miqdarının bir ayədə keçməsi. Və buradan məqsəd qiyamət günündən sonraca olan müddət deyil, yalnız insanların mövqifdə, hesabda durduqları müddətdir. Və şeyh buyurur ki: "Və nu'minu bil ba'si ve huve ihyaullah taala al-mauta hina yanfuhu israfil fi as-sur an-nafhata's-saniye." Biz öldükten sonra dirilmeye de iman getiririk. O da nedir? Allah'ın ölüleri diriltmesidir. Ba's dedikte ba's nedir? Ölüleri, Allah Teala'nın ölüleri diriltmesidir. Ve o da ne zaman olur? İsrafil'in sura ikinci defa üfürdüğü zaman baş verir. Ve Allah Teala bu ayasını getirir ki: "Ve nufiha fi's-sur fa's'ida men fi's-semawati ve men fi'l-ardi illa men şa'a Allah. Summa nufiha fihi ukhra fe iza hum qiyamun yanzurun." Allah Teala buyurur ki, sur üfürüləcək ve Allah'ın istediği kimselerden başka göylerde ve yerde kim varsa hamı ölecek. Sonra bir daha ona üfürülən kimi onlar kalkıp bakacaklar. Zümer suresi 68. ayet. Ve sura üfüren meleğin adı ki burada da geçir, İsrafil'di. Ve o bu hakta biz meleklere iman bölümünde etraflı danışmıştık. Ve bu ayet de delildi ki sura üfürülmek iki defa olacak. Birincisi insanların titremesi, yani korkuya düşmesi ve ölmesi. Birinci üfürüşlə. İkinci ilə isə insanların dirilməsidir.
Düzdür, bu məsələdə biz səthi olaraq qeyd eləmişdik ki, ixtilaf var. İsrafilə mələklərə iman bölümündə məsələyə toxunmuşdu. Bunu təkrar olaraq deyirik ki, yəni racih olan görüş odur ki, sura üfürülmək 3 dəfə deyil, 2 dəfədir. Və bu ikisinin arasındakı müddət haqqında da Əbu Hüreyrədən gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, onların arasında 40 var. Yəni Əbu Hüreyrədən soruşurlar ki, 40 gün mü, 40 ay mı, 40 il mi? Cavab vermir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem sustuğu üçün o da cavab vermir. Yəni onun 40 gün veya 40 ay veya 40 il olduğu haqqda bir şey gəlməyib. Ama rəqəm olaraq Resulullah sallallahu aleyhi ve sellem bildirir ki, 40 var. Bu hədisi de Buxari ve Müslim rivayet etmişti. Ve Şeyh buyurur, Allah buyurur ki, feyaqumun nasu min quburihim li rabbil alamin hufatan bila ni'alin ve uratan bila thiyabin ve ghurlan bila khitanin. İnsanlar ki alemlerin Rabbi olan Allah'ın huzuruna kabirlerinden ayakkabısız, ayağı yalın olarak, paltarsız yani çılpa olarak ve sünnet olunmamış halde kalkacaklar. Kema bedana awwal halqin nu'idu va'den aleyna inna kunna fa'ilin. Allah Teala buyurur ki, mahlukatı ilk defa yarattığımız kimi yine de evvelki halına kaytaracağız. Biz vaat vermişiz, yani bu bizim üzerimize vaat haktır. Ve sözsüz ki biz onu yerine getireceğiz. Enbiya suresi 104. ayet. Bu ayet denildi ki insanlar necə ki doğuldukları anadan doğulurlar, o şekillere dirilecekler. Ayaklarında ayakkabı olmadan, enlerinde paltar olmadan ve sünnetsiz halda. Yani burada Şeyh Rahimullah getirir ki yani insanın hayatta olan onun bütün organları ona kaytarılacak. Yani ondan şer'i olarak götürülen bütün organlar, hatta getirir ki insanın mesela sağlığında diye ki onun böbreği çıkarılıpsa, başkasına verilipse veya hut hastalığı sebebinden böbreği çıkarılıpsa, o kıyamet günü o böbrek de ona iade olunacak, kaytarılacak. Ve burada ayette Allah Teala buyuruyor ki va'den aleyne, bu bizim üzerimizde vacip veddir. Yani Allah Teala özü öz üzerine istediğini vacip edebilir. Biz bilirik ki Allah Teala bir şeyi kimse her hansı bir kulla Allah Teala'ya neyse vacip edebilmez. Ama Allah Azze ve Celle öz nefsine istediğini vacip eder. Ne de ki Allah Teala buyuruyor ki Rabbiniz öz nefsine rahmeti vacip etti. Nisa suresinin 17. ayetinde. Ve bu kulun hiçbir hakkı yoktur ki Allah Teala neyse vacip eylesin. Ama Allah Azze ve Celle öz nefsine istediğini vacip eder. Ve buyuruyor ki inna kunna fa'ilin, ve bunu mutlak biz yerine getireceğiz. Bundan sonra Şeyh Rahimullah buyuruyor ki وَنُؤْمِنُ بِصَحَائِفِ الْاَعْمَالِ تُعْطَى بِالْيَم۪ينِ اَوْ مِنْ وَرَاءِ الظُّهُورِ بِالشِّمَالِ. Biz emel defterlerine de iman getiririk ki onlar sağ taraftan yahut arkadan, yani soldan olarak arka taraftan verilecek. Allah Teala buyurur ki فَاَمَّا مَنْ اُوْتِيَ كِتَابَهُ بِيَم۪ينِهِ فَسَوْفَ يُحَاسَبُ حِسَابًا يَس۪يرًا وَيَنْقَلِبُ اِلَى اَهْلِهِ مَسْرُورًا وَاَمَّا مَنْ اُوْتِيَ كِتَابَهُ وَرَاءَ ظَهْرِهِ فَسَوْفَ يَدْعُو ثُبُورًا وَيَصْلَى سَعِيرًا. Allah Teala buyurur ki kimin kitabı sağ eline verilecekse o yüngül sorgu suala tutulacak ve sevinecek, hemşinin öz ailesinin yanına sevinci halında öz ailesinin yanına kaydacak. Ve kimin amel defteri arka taraftan verilecekse o özüne ölüm dileyecek ve alovlu ateşe atılacak. İnşikak suresi 7-12. ayeler. Ve bu ayelerden yani görünen odur ki Allah Azze ve Celle kıyamet için insanlara, Allah Azze ve Celle'nin bize haber verdiği gibi insanların amel defteri ya onların sağ tarafından verilecek ya da arka tarafından. Bazı ayelerde gelir ki sol tarafından, ve bunlar sol tarafından arka taraf arasında hiçbir ziddiyet yok. Yani sol taraftan arkadan sol taraftan ona uzatılacak.
Bu şekilde alimler bu iki ayeni cem edir. Allah Teala buyurur ki bu ayette diyor ki kimin kitabı sağ eline verirse o yüngül soru sual olunacak. Yani fesevve yuhasebe hisaben yasira. Ama bir tane hadis var ki Peygamber sallallahu aleyhi ve sellem buyurur ki Bukhari ve Müslim rivayet ile hadiste buyurur ki men nuqişel hisab uzib kim hesapta hesaba çekilirse o azap olunur. Hadis sahih. Yani bu ikisinin arasında ne cem etmek olar? Yani eğer Allah Teala buyurur ki cennet ehlinin sağ, daha doğrusu amel defteri sağ tarafa verilenler yüngül hesaba çekilecek. Resulullah sallallahu aleyhi ve sellem de buyurur ki hesaba çekilen azap olmayacak. Bu ikisinin arasında necə cəm etmək olur? Bu ikisinin arasında bu şekilde cəm olur ki Ayşe radiyallahu anh'a eyni sualı Peygamber sallallahu aleyhi ve selleme verir ki ya Resulallah bəs Allah Teala Kur'an-ı Kerim'de deyir ki onların sağ əməl dəftəri sağ tərəf əlindən verilənlər yüngül hesaba çəkiləcək. Peygamber sallallahu aleyhi ve sellem deyir ki oradan məqsəd, ayədən məqsəd nədir? Ərz etməkdir. Əməli ona ərz olunacaq. Amma hesaba çəkilmir, hesab deyil. Yəni bildiyimiz bir hesab kimi olmayacaq. Ona ərz olunacaq. Necə ki başqa hədislərdə gəlir Allah Teala quluna yaxınlaşacaq. Onunla onun arasında heç bir tərcüməçi olmayacaq. Allah Teala deyəcək ki, ey qulum, filan günü filan filan günahları etdin. Filan yerdə filan şey etdin. Və o da hamısını iqrar edəcək. Yəni inkar etməyə heç bir imkanı olmayacaq. Hətta sonunda zənn eləyəcək ki, artıq həlak olanlardandır. Allah Teala deyəcək ki, ona nemətini ərz edərək buyuracaq ki, necə ki dünyada sənə örtdüm, bu günahları sənin gizlətdim və bu gün də səni bağışlayıram. Hədisi Buxari və Müslim rivayet edib. Və bu hədis göstərir ki, bu ərzdir, bu hesab deyil. Bu Allah Teala ona günahlarını xatırladacaq və ərz edəcəkdir. Amma kafirlər isə onlar hər bir etdiyi əmələ görə sorğu sual olunacaqlar. Və Şeyh Rahimullah başqa bir ayədə gətirir ki, Allah Teala buyurur ki: "Vakulla insanin elzemnahu ta'irahu fi unuqi ve nuhricu lehu yevmel kıyameti kitaben yelqahu menşura. İqra kitabeke kefa bi nefsike'l yevme aleyke hasiba." Allah Teala buyurur ki, hər bir insanın əməlini öz boynundan astıq. Qiyamət günü isə açıq vəziyyətdə qarşısına qoyulan kitabı ona göstərəcəyik. Ona deyiləcək ki, kitabımı oxu. Bu gün sənə özün özünü hesaba çəkməyin yetərlidir. İsra surəsi 13-14. ayələr. Yəni Allah Azze ve Celle insanın hesaba çəkən olaraq öz nəfsini ona şahid edəcək. Öz nəfsi özünə şahid edəcək və bu da adilliyin ən kamil formasıdır. Ən üstünüdür. İnsafın və adilliyin ən qayəsidir, ən üstünü sayılır. Ve Şeyh Rahimullah bundan sonra buyurur ki: "Ve nu'minu bil mevazin tuzau yevmel kıyameti. Fela tuzlamu nefsun şey'a." O günü qiyamət günü qoyulan tərəzilərə iman getiririk. Ve o günü heç bir nəfsə zulüm olunmayacaq. Allah Teala buyurur ki: "Femen ya'mal mithqale zerratin hayran yarah ve men ya'mal mithqale zerratin şerran yarah." Zerre kadar yaxşılıq edən de əvəzini görəcək. Zerre kadar pislik edən de günah edən de əvəzini görəcək. Zilzilə suresinin 7-8. ayələri. Başka da ayet Allah Teala buyurur ki: "Femen thaqulat mawazinuhu fa ulaika humul muflihun ve men khaffat mawazinuhu fa ulaika allazina khasiru anfusahum fi cehennem khalidun. Telfahu vucuhahumun nar ve hum fiha kalihun." Allah Teala buyurur ki, o gün məhz tərəzilərə ağır gələnlər qurtuluşa çatacaqlar. Onlar buyurur ki, o kimin ki tərəzisi yüngül gələcək, özlərini onlar ziyana uğradanlardır. Onlar cəhənnəmdə əbədi qalacaqlar. Od onların üzünü yandıracaq, onlar orada qıc olmuş vəziyyətdə qalacaqlar. Müminun surəsi 102-104. ayə. Başqa ayədə Allah Teala buyurur ki:
Men ca'a bil hasenati felehu aşru emsaliha ve men ca'a bis seyyiati fela yujza illa mislaha ve hum la yuzlamun. Kim kıyamet günü yaxşılıqla gelirse ona əməlin 10 qat əvəzi veriləcək. Kim günahla gelirse ona ancaq etdiyinin misli qədər cəza verilər. Onlara haqsızlıq edilməz. En'am suresi 160. ayet. Ve şeyhin burada getirdiği tereziye, mizana, iman meselesi ehl-i sünnede mühim mevzulardan da var. Bu tereziye, iman, Kur'an, sünnə ve icma ile sabittir. Ve bu terazi bazı yerlerde tek formada gelip, bazı yerlerde ise cem formada gelip. Ve adına bunun arasında cem edilir ki, yani orada çekilen əməllərin çoxluğundan o cem formada işlenir. Ama özlüğünün zatı itibarıyla terazi bir terazidir. Kur'an'dan dəlil az önce söylediğimiz ayelerdir. Enbiya surası az önce dediğimiz ayelerdir. Terazi barədə varid olan Mü'minun suresinin 102-104. Ayeleri. Hadis'te de Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, iki kelime var ki Rahman'a en sevimli kelimedir. Dile en yüngül gelen ve terazide en ağır gelen kelimelerdir. O da Subhanallah bihamdi. Subhanallah azim kelimesi Buhari Müslim'in rivayet ettiği hadistir. Ve burada bir sual çıkır ki terazide ne çekilecek? Şeyh cevap verir ki, şerhte buna cevap verir ki, bu dəlillərə baxdıqda görürük ki, sünnədə tərəzidə həm əməl çəkiləcək, həm əməl dəftəri çəkiləcək, həm də əməl sahibi çəkiləcək. Əməlin çəkilməsinə dəlillər, necə ki, az öncə söylədiyim hədis ki, Subhanallah və həm də Subhanallah azim kəlməsinin tərəzidə ağır gəlməsi, bu əməlin çəkilməsinə, tərəzidə çəkilməsinə dəlildir. Əməlin, əməl dəftərinin çəkilməsinə isə məşhur Bitaqa hədisi var ki, hansı ki 99 günah kitabı ilə gələcək, heç bir əməli olmadığını deyəcək, onun bir dənə bir kağıza Lə iləhə illallah kəlməsi yazılmış bir kağız tərəzinin digər gözünə qoyulanda bütün əməl onun günah 99 günah dəftərindən ağır gələcək. Bu da əməl dəftərlərinin çəkilməsinə dəlildir. Üçüncü isə əməl sahibinin çəkilməsinə. Bu barədə də İbn Masudun hədisi var ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bir gün gedirlər və güclü külək əsir və onu İbn Masud radiyallahu anhunun paltarını yuxarı qaldırır və onun ayağının nəzik olduğunu görür və bu zamanda bunu görəndə bəzi sahabələr buna gülür. Peyğəmbər sallallahu əleyhi və səlləm onlara deyir ki, o ayaqlar tərəzidə Uhud dağından daha ağır gələcək. Bu da göstərir ki, insanlar da çəkiləcək. Burada üçün başqa bir məsələ də ortaya çıxır ki, yaxşı, insanın çəkilməsi, tərəzidə çəkilməsi və yaxud əməl dəftərinin çəkilməsini başa düşdük. Amma əməlin özü, əməl öz özlüyündə mənəvidir. Yəni, o cisim deyil ki, çəkilsin. Necə ola bilər? Cavab odur ki, Allah Azəvə Cəllə hər şeyə qadirdir. Allah Azəvə Cəllə necə ki, ölüm hissi bir şey deyil, amma ölümü Allah Azze ve Celle bir qoyun şəklinə salacaq və qiyamət günü hər kəs cənnətə cəhənnəmə girdikdən sonra onların arasında ölüm kəsiləcək. Allah Azze ve Celle əməlləri də cisim halına salaraq çəkməyə qadirdir. Və burada da heç bir işgəl, heç bir problem yoxdur. Və tərəzi ilə bağlı məsələ odur ki, Əhl-i Sünnə vəl Cəmaatın eytiqad elədiyi nöqtə odur ki, tərəzi hissi bir tərəzidir. Mənəvi, yəni bir adilliyi xəbər verən bir şey deyil. Yəni o mövcuddur. Allah Azə və Cəllə onu yaradıb. O hissidir. Bunu kim mötəzilələr bunu inkar edirlər ki, o tərəzinin hissi olmasını inkar edirlər. Bu inkarları ilə də onlar həm Quran ayələrini, həm də hədisləri inkar etmiş olurlar. Hədislərdən açıq aydın dəlillər var ki, tərəzinin iki gözü var. Bu mənəvi olan bir şeyə aid ola bilməz. Deməli, o hissi olan bir şeydir. Və tərəzi ilə bağlı məsələlərdən dedik ki, tərəzi
tərəzidə insanların əməlləri çəkiləcək və onun qarşılığı Allah təala buyurur ki, axırıncı bir zikri dediyimiz ayədə yaxşılıq edənin 10 misli veriləcək, günah edənin isə yalnız bir mislini də verəcək. Və şeyx buyurur ki, bu ən az verilən savabda ən az verilən miqdardır. Əməllərin qarşılığı 10 misildən 700 mislə qədər veriləcək və hətta bəzi əməllər 700 misildən daha artıq olacaq. Amma günahlar isə insanların günahı isə yalnız elədikləri günahın miqdarında bir mislində onun cəzasını alacaqlar. Və bundan sonra Şeyh Rahimullah buyurur ki, وَنُؤْمِنُ بِالشَّفَاعَةِ الْعُظْمَى لِرَسُولِ اللّٰهِ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ خَاصَّ Və biz Peyğəmbər sallallahu aleyhi ve selləmə xas olan böyük şəfayətə iman gətiririk. يَشْفَعُ اِنْدَ اللّٰهِ تَعَالَ بِاِذْنِهِ لِيَغْضِيَ بَيْنِ عِبَادِهِ O Allah'ın izniyle Allah'ın yanında şefaat edecek ki Allah Teala kulları arasında hüküm versin. Hine yusibuhum min el-hammi vel-karabi ma la yutiqun. O ne zaman olacak? İnsanlara öyle bir hüzün ve keder baş verecek ki onlar artık ona taşımaya güçleri çatmayacak. Ve yezhebuna ila Adem thumma Nuh thumma İbrahim thumma Musa thumma İsa. Onlar Adem'in, Nuh'un, İbrahim'in, Musa'nın ve İsa'nın yanına gidecekler. Hatta tentehi ile Resulullah sallallahu aleyhi ve sellem. Ve sonra da Peygamber sallallahu aleyhi ve sellemin son olarak Peygamber sallallahu aleyhi ve sellemin yanına gelecekler. Ve bu burada şeyh şefaat bölümünden başlayıp danışmaya. Bu da şefaatul uzma, büyük şefaatti ki ümumiyyətlə şefaat sözünün mənası nədir? Başqası üçün ona xeyri, mənfəətin cəlb etmək və yaxud ondan zərəri qaldırmaq üçün başqası üçün vasitəçilik etməyə şəfaət deyilir. Yəni, bir insanın cənnətə girməsi üçün şəfaət edilməsi onun xeyrin cəlb edilməsidir və yaxud cənnətə girən, cəhənnəmə girən bir günahkarın oradan, günahkar müsəlmanın oradan çıxması üçün şəfaət ona gələn zərərin ondan qaldırılmasıdır. Və böyük şəfaət, şəfaətul uzma deyilən böyük şəfaət Peyğəmbər sallallahu aleyhi ve selləmə xasdır ki, xasdır ki ona o məsələdə heç kəs şərikdir, heç bir peyğəmbər və ya mələk ona şərik deyil və o da ayədə keçən məqamul məhmud deyə təriflənən məqam deyən həmin məqamdır ki, bu Rasulullah sallallahu aleyhi ve selləmə veriləcək və mələ insanlar Adəm əleyhissalamın yanına gəlib onun fəzilətlərini zikr edəcəklər ki, bizim üçün şəfaət et o etdiyi günahı zikr edərək insanları Nuh Aleyhisselam yanına göndərəcək. Nuh Aleyhisselam da duasını ümmət üçün ümmətinə qarşı etdiyini xəbər verərək İbrahim'in yanına göndərəcək. İbrahim Aleyhisselam da Rəbbi üçün yalan danışdığını zikr edərək insanları Musa Aleyhisselam yanına göndərəcək. Musa Aleyhisselam da mən bir nəfsə qıydım deyərək insanları İsa Aleyhisselamın yanına göndərəcək. İsa Aleyhisselam da Rasulullah sallallahu aleyhi ve sellemin yanına gönderecek. Ve Allah Resulü sallallahu aleyhi ve sellem birinci Allah azze ve celle'nin erşi altına gelerek secdeye kapanacak. Ve Allah azze ve celle'ye hamd ve senalar edecek. Ve Allah ta'ala ona izin verenden sonra başını kaldırıp şefaat edecek. Diyecek hadiste gelir ki sonra diyecek ki bana ey Muhammed başını kaldır dua et duan kabul olsun isteğin verilsin. Şefaat et, şefaatin qəbul olsun. Deməli, şefaati Allah Azze ve Celle'nin izni olmadan kimsə şefaat edə bilməz. Ona görə şefaatin şərtləri, sabit olan şərtləri haqqında Əhlüsünnə alimləri deyir ki, şefaatin 3 şərti var. Allah Teala'nın şefaat edəndən razı qalması və şefaat olunandan da razı qalması, yəni şefaat olunanın da müsəlman olması. Çünki kafirlər üçün şefaat edilməz. Və Allah Azze və Celle'nin bundan sonra şəfayətə izin verməsi. Alimlər bu şəkildə şəfayətin 3 şərtini zikr edirlər. Və şəfayətin növləri var ki, hansı ki bu sünnə ilə sabitdir Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsi ilə. O şəfayətin bəziləri Peyğəmbər sallallahu aleyhi ve selləmə xasdır və bəziləri də həm Peyğəmbər sallallahu aleyhi ve selləmə, həm də digər peyğəmbərlərə, həmçinin siddiqlərə, şəhidlərə, salihlərə, həmçinin mələklərə aiddir. Bu şəfaətin birincisi şəfaətul uzma, böyük şəfaətdir ki, bu şəfaətin birinci növüdür.
O Resulullah sallallahu aleyhi ve selleme hası dedik ki, şefaatin ikincisi Allah Teala'nın bəzi insanlar olacaq ki, onların əməlləri, günahları bərabər olacaq. Allah və Resulullah, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem, daha doğrusu bəzi insanların yəni əməlləri üzündən cəhənnəmi haqq edəcəklər. Bəzi müsəlmanlar iman əhlindən bəziləri günahları üzündən cəhənnəmi haqq edəcəklər və şəfaətlə onlar cəhənnəmə girmədən cənnətə gələcəklər. Bu Peyğəmbər sallallahu aleyhi ve sellem və digər peyğəmbərlər, digər salihlər, siddiqlər də bu şəfaət edəcəklər. Bu ikinci qismdir. Üçüncüsü, bəzi insanlar olacaq ki, günahları üzündən cəhənnəmə girəcəklər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem və digər peyğəmbərlərin şəfaəti ilə oradan çıxacaqlar. Dördüncü qism, bəzi Peyğəmbər sallallahu aleyhi ve sellemin, həmçinin digər peyğəmbərlərin sıratın üzərində duraraq qövmləri keçərkən şəfaət etmələrdir ki, Allahümmə səllim, səllim, Allahım salamat elə deyərək şəfaət edəcəklər və bu da az sonra bunu zikr edəcək. Beşinci şəfaət Peyğəmbər sallallahu aleyhi ve sellemin cənnətin qapısının açılması üçün şəfaət etməsidir ki, və bu da Peyğəmbər sallallahu aleyhi ve sellemə xas olan şəfaətdəndir. Bunu da zikr edəcək yaz sonra. Şeyx Rəhimullah bunu zikr edir. Altıncı şəfaət cənnətdə bəzi möminlərin dərəcəsinin qalxması üçün Peyğəmbər sallallahu aleyhi ve sellemin şəfaət etməsidir. Yedinci şəfaət də Rasulullah sallallahu aleyhi ve sellemin əmsinə etdiyi şəfaətdir ki, onun cəhənnəmdən çıxmamaq, əmsi Abu Talibin cəhənnəmdən çıxmamaq şərti ilə əzabının yüngülləşməsi üçün şəfaət edəcək və cəhənnəm əhlinin, əbədi cəhənnəm əhlinin içində ən az əzab Əbu Talib olacaq ki, ona olunan əzabın ayağına oddan bir ayaqqabı yendiriləcək, o onun istisindən beyninin qapağı qaynayacaq. Baxın, bu cəhənnəm əhlinin içində ən yüngül əzab görənin halıdır. Allah qorusun. Və bu şəfaətin qismləridir. Sonra şeyx gətirir ki, və nu'minu bi şəfaəti fi mən dəxalən nərə minəl müminin. Bu bir şəfaət, böyük şəfaəti, yəni birinci onu deyək ki, böyük şəfaəti bütün hər kəs qəbul edir. Əhl-i sünnədə, xavariclər də, sufilər də, həmçinin müətəzilələr və bütün firqələr onu qəbul edirlər. Və şeyx ondan sonra buyurur ki, وَنُؤْمِنُ بِالشَّفَاعَةِ فِي مَنْ دَخَلَ النَّارَ مِنَ الْمُؤْمِنِينَ أَنْ يَخْرُجُوا مِنْهَا وَهِيَ لِلنَّبِيِّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ وَغَيْرِهِ مِنَ النَّبِيِّينَ وَالْمُؤْمِنِينَ وَالْمَلَائِكَةِ. Biz iman getirdik, biz həmçinin de müminlerden cehenneme girenlerin oradan çıkmaları için şefaayete iman getiririk. Ki bu hem Peygamber sallallahu aleyhi ve selleme hem diğer peygamberlere, möminlərə və mələklərə aiddir. Və bu şəfaəti inkar edən xavariclər və mötəzilələr bu şəfaəti inkar edirlər, qəbul etmirlər. Çünki onlara görə böyük günah sahibi əbədi cəhənnəmlikdir. Və əbədi cəhənnəmlik olanın da cəhənnəmdən çıxması deyirlər, mümkün deyil. Və o aqidər üzərində də açıq aydın nasları, hədisləri inkar edirlər. Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisi ki, şəfaəti mənim şəfaətim ümmətimdən böyük günah sahibləri üçündür. Açıq aydın hədisdir və bunu onlar inkar edirlər, bu kimi hədisləri, öz əqidələrini isbatı üçün. Və şeyx buyurur ki, və bi ənna Allah Teala yuxricu minən nəri əqvamən minəl müminin bi qeyri şəfaətin bəl bi fadlihi və rəhməti. Allah'ta bəzi insanlar olacaq ki, Allah Teala onları bəzi möminləri möminlərdən bəzilərini cəhənnəmdən şəfaətsiz olaraq çıxaracaq. Sırf onun öz fəziləti və rəhməti ilə Allah Taala onlara şəfaət olmadan onları cəhənnəmdən çıxaracaq. Və bundan sonra Şeyx Rəhməhullah gətirir ki, "Və nu'minu bi havdi Rasulillah sallallahu aleyhi və sallam." Biz Peyğəmbər sallallahu aleyhi ve sellemin hovuzuna da iman gətiririk. Və bu hədisdə gələn
Peygamber sallallahu aleyhi ve sellem hədislərində varid olub və bu hədislər mütəvatir həddindədir ki, Allah Resulü sallallahu aleyhi ve sellemin Arasat meydanında hovuzu olacaq, o hal-hazırda mövcuddur ki, çünki Peygamber sallallahu aleyhi ve sellem deyir ki, insanlara xütbə verir ki, mən hal-hazırda hovuzuma baxıram və minbərim də hovuzumun üstündə, üzərində olacaq. Və bu hovuzun hal-hazırda əhlüsünlə etiqadına görə o, deyib, mövcuddur. Və Şeyh Rahimullah buyurur ki, Mə'uhu əşəddu bəyadan minəl ləbəni və əhlə minəl əsəli və atyabu min raihətil miski Tuluhu şəhrun və arduhu şəhər Onun suyu süddən ağ, baldan şirin, müşkdən daha gözəl ətirlidir. Onun uzunluğu bir aylıq, eyni bir aylıq yoldur. Və əniyyətuhu kənucumi səmai husnən və kəsratən Onun ulduz qablarının, yəni orada olan qabların, onlar o suyu içmək üçün olan qabların qablar göydəki ulduzlar kimidir. Həm gözəllik baxımından, həm çoxluq baxımından. Yəriduhul müminuna min ümmətihi. Peyğəmbər sallallahu əleyhi və səlləm ümmətindən möminlər ora gələcək. Mən şəribə minhu la yalam yazma ba'də zəlik. Kim ondan bir dəfə içərsə, bir daha susamayacaq. Və burada mühüm məsələlər var. Birincisi, hovuzun dedik ki, bu hovuzun keyfiyyəti barədə bizə bir dəlillər, heç bir dəlillər yoxdur. Biz bildiyimiz odur ki, hovuz hal-hazırda var və o hissi olan bir şeydir. Onun suyu cənnətdən, Kövsərdən gəlir. Hansı ki, o Peyğəmbər sallallahu aleyhi və səlləmə verilmiş cənnətdə çaydır. İki dənə mizrabla o hovuza tökülür və Peyğəmbər sallallahu əleyhi və səlləmin ümmətinə olan cənnət əhli cələ cənnətə girməmişdən o hovuz vasitəsilə Kövsərin suyundan içmiş olacaqlar. Və burada ikinci məsələ nədir? Onun eni və uzununun bir aylıq yol olması. Şeyx Rahimullah gətirir ki, görünən burada odur ki, burada məqsəd yəni bir aylıq dəvənin yerişi ilə olan yoldur. Və görünən odur ki, o deyir dairəvi şəkildə olacaq. Allah aləm, o haqda da bir yəni bu yalnız rəy idi. Bu haqda açıq aydın bir dəlil yoxdur. Və onun suyu süddən daha ağ, baldan daha şirin və müşkdən daha ətirli olacaq. Və bu da onun nə qədər gözəl bir hovuz olduğunu, nə qədər yəni önəmli olduğunu Peyğəmbər sallallahu əleyhi və səlləm bizlərə xəbər verir. Burada bir məsələ də var ki, yaxşı bir sual çıxır ki, bu hovuz Peyğəmbər sallallahu aleyhi ve sellem'e xasdır, yoxsa hər bir Peyğəmbərin özünün hovuzu olacaqmı? Daha doğru olan görüş odur ki, bəli, hər bir Peyğəmbərin hovuzu olacaq və Peyğəmbər sallallahu aleyhi ve sellem bu haqda xəbər verir ki, hər bir Peyğəmbərin hovuzu var. Qiyamət günü həmin mən istəyərəm ki, ən çox hovuza gələnlər mənim ümmətim olsun. Burada bir məsələ də var ki, bir məsələyə toxunaq, bunu həmişə bidət əhli gətirirlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin bir hədisini ki, ümmətimdən bəziləri hovuza gələndə mələklər onların qarşısını alacaq və mən deyəcəm ki, ümmətim, mələklər deyəcək ki, sən bilmirsən, onlar səndən sonra hansı bidəti törətdilər. Bu hədisin bu ləfsinə görə heç bir problem yoxdur. Deməli, yəni bidət əhlindən olan kim bidət əhlidirsə, bidət əhlindən olan insanlar Peyğəmbər sallallahu aleyhi ve sellemin hovuzuna yaxın gələ bilməyəcəklər, oradan içə bilməyəcəklər. Amma bəzi rivayətlərdə, bəzi ləfslərdə var ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyəcək ki, səhabələrim, mələklər deyəcək ki, bilmirsən onlar səndən sonra nələr etdilər. Və hədisin bu ləfsinin şərhində də alimlər deyirlər ki, burdan məqsəd Peyğəmbər sallallahu aleyhi ve sellem vəfatından sonra riddə əhlidir. Yəni, asıqə mürtəd olanlardır. Çünki bəzi insanlar Peyğəmbər sallallahu aleyhi ve sellem vəfatından sonra mürtəd oldular. Abu Bakr radiyallahu anhu qoşun hazırlayaraq onların üzərinə göndərdi və onlarla savaşdı. Onların bəzisi İslam'a döndü, bəzisi isə döyüşlərdə öldürüldü. Bidət əhlindən rafizilər məsələn gətirirlər, bu hədisi gətirirlər ki, burdan məqsəd Abu Bəkir və Ömərdir. Çünki onlar Peyğəmbər sallallahu aleyhi ve sellemdən sonra xilafəti zorla əlindən aldılar. Şeyx Rahimullah buyurur ki, Allah sizi öldürsün.
Necə onlar mürtəd olurlar ki, onların özləri mürtədlərə qarşı savaşıblar. Şeyh Rahimullah bundan sonra buyurur ki, وَنُؤْمِنُ بِسْرَاتِ الْمَنْصُوبِ عَلَى جَهَنَّمْ يَمُرُّ النَّاسِ عَلَيْهِ عَلَى قَدْرِ اَعْمَالِهِمْ Həmçinin biz cəhənnəmin üzərinə qurulmuş sırata da iman gətiririk ki, insanlar orada əməllərinin miqdarında oradan keçəcəklər. فَيَمُرُّ أَوَّلُهُمْ كَالْبَرْقِ Birinci tayfa insanlar ildırım sürətiylə keçəcək. ثُمَّ كَمَرِّ الرِّيحِ Sonra külək sürətiylə keçəcək. ثُمَّ كَمَرِّ الطَّيْرِ Sonra quş sürətiylə uçacaqla gedir keçəcəklər. وَأَشَدِّ الرِّجَالِ Həmçinin sürətli yeriyən insanların sürətiylə keçəcəklər. وَالنَّبِيُّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ قَائِمٌ عَلَى الصِّرَاتِ فَيَقُولُ Ya Rabbi sallim sallim. Peygamber sallallahu aleyhi ve sellem de siratın üzerinde dayanarak diyecek ki Allah'ım salamat illa salamat illa. Hatta ta'cuza a'malul ibad. Hatta bazı kulların emellerine aciz olanlar feyati men yezhafu. Bazı insanlar gelecek ki gelip onun üzerinde dayanabilmeyecek çünkü emeli ona imkan vermir. Ve fi hafiati Sırat-ı kelalibun muallakatun ma'muratun. Sıratın her iki tarafından da qarmaqlar asılacak ve onlar da emr olunmu bu qarmaqlar. Ta'xudu men umirat bihi. Kime emr olunubsa onları dartacak. Fe mahtuşun nacin. Bazı insanlar qarmaqlar onları didsə də sürünerek sıratı keçecek. Ve mukardasun finnar. Ve bazıları ise Qarmıqlar onları cəhənnəmə salacaqdır. Və bu məsələdə sırat görübsünə iman məsələsidir ki, bu da Quran və sünnə ilə sabitdir. Əhl-i sünnənin etiqadına görə Quran, sünnə və icma ilə sabitdir. Və insanlar əməllərinə görə onun üzərindən keçəcəklər. Və necə ki, onun vəsfi bəzi hədislərdə gəlib ki, Peyğəmbər s.ə.v-in xəbər verdiyi kimi Müslim rivayətində o Çox sürüşkəndi, tükdən daha iti, tükdən daha nazik qılıncdan daha iti olacaq. Və bunun üzərindən keçmək doğrudan da Allah Azza və Cəllənin rəhməti ilə olan bir şeydir. Peyğəmbər s.ə.v. az öncə zikr elədik, sıratın üzərində durub şəfaət edəcək. Və kimin əməlli sahibləri bir əldə gedirində olacaq, öz əməl dünyada xeyrə, Xeyir əməllərdə yaraşanlar, irəlidə gedənlər sıratda da sürətlə keçməyə müvəffəq olacaqlar. Əməllərində səhlənkarlıq edənlər isə sıratda sürünə-sürünə keçənlərdən olacaqlar. Və orada sıratın üzərindən qarmaqların dartıb cəhənnəmə saldığı insanlar, yəni müsəlmanlara, yəni iman əhlinə aiddir, kafirlər deyil. Onlar da təbii ki, sonra dediyimiz kimi son olaraq gedəcəkləri yer onların da Cənnəti. Çünki kafirlər siratın üzərindən keçməyəcək. Kafirlər bu siratdan keçmək imtihanı yalnız iman əhlinə, müminlərə aiddir. Amma kafirlər isə sürünərək, onları sürüyərək mələklər birbaşa cəhənnəmə salacaq. Və bu haqda bir dənə məsələ ilə qeyd edək. Allah təala Quran-ı Kərimdə deyir ki, وَاِمْ مِنْكُمْ اِلَّا وَارِدُهَا Sizdən elə bir və yoxdur ki, o ora varid olmasın. Yəni cəhənnəmə varid olmasın. Və bu haqda varid olmaqdan məqsəd, yəni o deməkdir ki, hər sıratdan keçən cəhənnəmə düşəcək. Xeyr, burada nə deyir? Sıratın üzərindən keçmək qəsd olunur. Və bundan sonra Şeyx Rahimehullah buyurur ki, "Və nu'minu bi kulli ma ca'a fil kitabi və sünnəti min axbari zalikal yawmi və ahvalihi." Və biz Quran və sünnətdə gələn o gün haqda olan bütün xəbərləri, bütün hallara iman gətiririk. Ənənəllahu əleyhə və yəssərəhə lənə əleynə bimənnihi və kəramihi. Allah təala istəyirik ki, Allah təala bizə onun orada yardım eləsin, o günü bizə yardım eləsin və bizim üçün asanlaşdır, öz kəraməti ilə və fəziləti ilə bizim üçün asanlaşdırsın. Və Şeyx Rahimullah sonuna gətirir ki, وَنُؤْمِنُ بِشَفَاعَةِ النَّبِيِّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ لِأَهْلِ الْجَنَّةِ اَنْ يَدْخُلُوهَا وَهِيَ لِلنَّبِيِّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ خَاصَّ
Və biz Peyğəmbər sallallahu aleyhi ve sellemin cennet əhlinin cennete girmesi için şefaat etmesine de iman getiririk. O da Resulullah sallallahu aleyhi ve selleme xas olan şefaatdir. Ki belə ki cehennem əhli cehenneme geldiğinde cehennemin kapıları açıq olacaq. Ama cennetin kapısı isə bağlı olacaq və Peyğəmbər sallallahu aleyhi ve sellem bütün ümmetlerin önündə gələrək şefaat etdikdən sonra cennetin kapıları açılacaq. Müminlər cennete gidecek. Ve bu da ne zaman olacak? İnsanlar Sırat körpüsünü keçdikdən sonra Qantarada tekrar insanların birbirlerinin üzerinde olan etdikleri zulümlerin hesabı verilecek. Orada da tam temizlendikdən sonra cennetin kapısına gelecekler. Ve Peygamber sallallahu aleyhi ve sellem şefaat etdikdən sonra cennetin kapıları açılarak onlar cennete daxil olacak. Allah Teala istəyirəm ki bizi sorğu sualsız cennete giren qullarından eləsin. Bizim günahlarımızı bağışlasın. Subhanakallahumma bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfuruka ve etubu ileyk.